Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Qarabağ müharibəsi əhalilərinin və şəhid ailələrinin mənzil şəraitinin yaxşılaşdırılması məqsədi ilə 2006-cı ildə 2-ci qrup Qarabağ müharibəsi əhali Hacıyev Avtandil Məhərrəmoğlu Qazax rayonu Əlağa Şıxlınski küçəsi ev 14 ünvanında yerləşən mənzillə təmin olunub. Avtandil Hacıyevin həyat yoldaşı Sevda Hacıyeva bildirib ki, hal-hazırda 4 uşaqla birlikdə yaşadığı ev qəzalı vəziyyətdədir. Prezidentimiz Qarabağ əhalilərinə, şəhid ailələrinə göstərdiyi qayğıya görə mənzillə bizi təmin edən, fərdi mənzillə. Mənzil təhvil alınan ildə yoldaşım rəhmətə getdi. Evə köçər köçməz başladı evdə divarda çatlar əmələ gəldi. Soğaq töküldü, kraskalar töküldü, körpə uşaqlarla o mühitdə yaşamaq çətin oldu bizə. Sonra da başladı döşəmə çürüdü təmiz. Çürüyüb döşəmələ. Çəkilişdən də görürsünüz. Mil çürüyübdür, taxtası çürüyübdür. Bu evdə yaşamaq elə bil ki, bir, deyim ki, bataqlıqda yaşamaq kimi bir şeydir. Qorxusan ki, əyağın ha vaxtsa da pul qırılacaqsan, polun altına düşəcəksən. Bu şəraitdə yaşayan uşaqlar tez-tez xəstələnirlər. Hamısı bronxit xəstəliyidir, xəstəsidir. Reseplər də var, dərmənlər də var. Belə yaşayış üçün mümkün şərait olmadı evdə. Biz məcbur olub yaşayırıq orada. Bax, bununla əlaqədar mənim nə qədər məktublarım var. Bax, bütün göndərdiyi məktubların poçtlardan talonları var, qalaq-qalaq. Görün, bu neçənci ildəndir. Kimin neçədən məktublarım var? 2006-dan bəri, bax, tarixlərlə məktublarım var. Hamısı məktubların kitansiyalarını saxlamışam. Özüm nazirlikdə olmuşam. Gəlib, nümayəndə gəlib, baxıb. İcra hakimiyyətinin müavinləri gəlib, baxıb. Hamısı deyib ki, bu evdə təmir lazımdır, düzgün materiallar işlənilmibdir, burada yaşamaq mümkündür, deyilib, söz-söz yerində qalıb. Pulu imkanım yoxdur, tək qadıram, ailə başçısını itirmiş kimi uşaqlaraca müavinət alıram, özüm də harada iş tapdım, xəstəyəm. Zob xəstəliyindən operasiya olmuşam, onurğamda qrijalar var. Mən başarmıram ağır işdə iştiqo müzətməyə, yalnız bu uşaqların təhsilinlə, təliminlə, tərbiyəsinlə, dolanışıqla məşğul, ancaq onunla məşğul ola bilərik. Get-gedə də evin vəziyyəti pisləşir. İndi özünüz də gördünüz. Qapı pəncərələr çürüyüb tökülüb. Pol çürüyüb tökülüb. Mənim bir belə nazirliyin müraciətində olduğumdan, icranın özünün qəbulunda olub, müraciət elədiyim yerlərdən yalnız bir cavab gəlir. Prezident Əlil şəhid evlərinin təmiri üçün müvəffəqiyyət ayırmır. Bax, bunu bu məktublarda da mənə qaynar xətlərə zəng vurulduqca bu məktublar mənə gəlir. Cənab prezident, Nazirlər Kabineti əlil və şəhid ailələri üçün yalnız tikməyə pul ayırır, bizə təmir üçün pul ayırmır. Vətən uğrunda canını verən bir oğlun ailəsi kimi xahiş edirəm. Hörmətli prezidentimizdən, Nazirlər Kabinetindən, Milli Məclisdən, rayon rəhbərliyindən, bütün bu işlə əlaqədar olanlardan mənim uşaqlarıma köməkdarlıq edin. Mənim özüm xəstəyəm, imkan tapıb eləyə bilmirəm ki, gedim haradansa 5 qəpik pul qazanam, gətirəm bu uşaqları sağa. Xahiş edirəm, köməkdarlıq edin mənim evlatlarım. Sevda Hacıyeva qeyd edib ki, 2 ildir sosial müavinət almaq üçün müraciət edib, lakin hələ də sosial müavinət ala bilməyib.